Deməli, bura mənzilin girişidir, home hissəsi. Girişdə bir dəlgə olunan hissə mətbəx. Marketin üstü 7-ci mərtəbə 2 otaqdan 3 otağa düzəlmədi 77 kvadrat qiyməti 115 minə əşyasız amma əşyalı da satıla bilər bu da bizim balacalarımız üçün olan yataq otağı hazır yığılma mebel 2 mərtəbəli kravat sanitar qovşağı duş kabinası tam oydadır nəzərinizə çatdırım ki mənzilin sanitar qovşağı və mətbəxin mətbəx olan hissəsi istifolla döşənli bu hissə Olmadı şu anda. Sistemi kombi.